Estoniyanın Azərbaycandakı səfirliyi ofisinin rəhbəri Andrey Valentinov Gəncənin növbəti dəfə Ermənistan silahlı qüvvələri tərəfindən atəşə tutulması ilə bağlı Real TV-yə danışıb. Andrey Valentinov, I'm head of the office of the Embassy of Republic of Estonia in Baku. Gəncədəki sonuncu hücum nəticəsində ölən insanların ailələrinə dərin və səmimi başsağlığımı bildirirəm. Families, which let's say members and relatives died in the recent attack in Ganja. Yaralı insanların tezliklə şəfa tapmasını arzulayıram. Ümid edirəm ki, Moskva sənədlərinin şərtləri təmin ediləcək və atəşkəs dərhal bərpa olunacaq. Çünki bu cür zorakılıqlar sülh danışıqları üçün əsas maniyədir. Estoniya hökuməti münaqişədə həyatını itirən insanların ailələrinə, evləri dağılan insanlara dəstək məqsədi ilə Qızıl Xaç cəmiyyətinə pul vermək barədə qərar qəbul edib. To the Red Cross money to support all people who have been lost houses, relatives in ongoing conflict.